Salam əleyküm. Salam əleyküm. Özünüzü təqdim edin, adınız nədir? Adım Tahir. Tahir nəyib familiyası? Soyadım Səfərov, Səfərov. Səfərov, Tahir Səfərovlu. Hansı rayonun ərazisidir bura? Şəbran rayonunun Künçal kəndi. Hansı? Şəbran rayonunun Künçal kəndi. Künçal. Kənd odur da. Nançal qədim şey edəcək. Nançal, kənd odur da. Kənd. Uzaqda görünür ha. Çox, biz buranın yolları ilə gəldik. Çox belə dəhşət keçirilməsi mümkün olmayan yollar. Öyle bu yolda qalmağın səbəbi hələ cəmaatin gücü ilə. Cəmaatın bir dənə kənd odur da. Bir dənə kənd, bundan yuxarıda kəndlər var. Künçaldan sonra da var. Künçaldan bu yolla gedib gəlir. Bu yolla gedir. Bax necə gedib gəlir bu yolla. Çox belə. Bax, alternativ yolda var, qıraq başlayır. Bu hardandır ki? Kinarar. O da asfalt yoldu ya belə yol. Neçə kənddə neçə ev var? Kənddə bu da hələ hazır 5 5 ev. Qabaq neçə ev olur? Qabaq təxminən aşağı olan 20-25 ev. Siz də köçmək istəyirsiniz artıq? Bunu artıq köçmüşəm. Hələ bir təsərrüfat dolanışıq fətrinə olmuş. Və Şabran kənd niyə boşalır? Ona görə ki, şəxsə mənim buradan getməyim məhəm yaşadır. Məktəb olmur. Məktəbsizlikdə, şəraitsizlikdə. Kənddə məktəb yoxdur? Yox. Qonşu kənddə də yoxdur? Qonşu kənddə də. Qaz da yoxdur? Yox. Elə bu da elə ailə var bu dağa gedib baxsa uşaqlar məktəbə gedir. Məktəbə gedir? Yoxdur. Bəs nə ilə? Ancaq maldarlıqla, heyvanla? Maldarlıq dolanışıq. Boşalır da kənddə. Yuxarıdakı kənddə də boşalır ha? Kənddə də boşalır. Bir tamam köçmə oğurlar ki. Oğurlar. Oğurlar da heç kim. Adam var. Oğurlar kənddə. Burada kənardan gəlib fermerlər, ferm azadı var kənardan gələn. Fermalar. Keçəri kim yox. Yox, o qabaqlarda zıdır o. Yoldur o. Yol burası. Fermalar var. Ve siz çok heyranca saklıyorsunuz. Gücümüze gelin. Siz rayon rehberliği zaten gelip maraklanı bilir mi? Yani? Yok. Hiç kim gelmez? Telefon da yoktu da. Telefon. Yani bu mobil telefon işleyip bazı yerde tutur tutmuyor. Yok burada şey var. Chatte tutur da ha. Yaxşı tutur. Telefon var. İnternet de var ha. İnternet de var. Ha. Demek gaz, ışık var mı? Işık var. Işık var. Oradan çeşitli burada tutur. Işık bu ise. Üstelik. Kentler yoksa. Şimdi ne istiyordunuz baba? Ölkəmizdə ciddi bak kentlere inkişaf gedir, sosial vəziyyəti düzəlir. Siz ne istiyorsunuz mesela? Ben istiyordum ki, ben özüm şəxsi özümün burada torpaq paylaşıyorum. Ha. 28 hektar sahalar. Aha. Torpaq sahalar. Bir de açmışım. 5 hektar, başkasının için. Aha. O subsidi verilmiş. Abi size subsidi verirse çoşmazsınız da kendi kömür tasarrufatı mı kötü? Kent tasarrufatı nazırı veriyor mu? Yani oran ne açısınız? Burada. Ha, ama köme subsidi istiyorsunuz ki teknik alasınız. Teknik olsun diyorsun cemaat. Onun da ki şeyleri ben ama cemaatı sevmem. Siz kısa ayrı tersi de alıyorsunuz. Orta alıyorsunuz. Orta mektedir. Orta mektedir. Ben siz orada okusunuz olarak. Orta mektedir. Orta dördü sen burada okusunuz. Kentte var idi, onda mektup. Bizim komşu kentte internet var. Hansı kentte? Çırak kent. Buradan komşu diyende neyse kilometre? 10 kilometre. 10 kilometre. Bir haftaya kalır. Ağzım. Çok sağ olun.